Sertifikatlaşma prosesində müsahibə mərhələsini uğurla başa vuran bütün müəllimlərimizi təbrik edirəm. İnanıram ki, diferensial sistemə uyğun olaraq daha yüksəyəməyə kartımları ilə bağlı müzakirələr daha intensivləşəcək. Qeyd etmək istərdim ki, sertifikasiyada yüksəyənə sə göstərilmiş 32.000 müəllimizin 8.000-ində əməkya kartımları 35% olacaq. Buna bağlı sosial media hesabımda da paylaşım etmişəm və təklifim onlardan ibarətdir ki, a 35%, 80% və daha yüksək yığım bal nəsə göstərmiş və ya bal yığmış müəllimlərimizə şamil olunsun. Yəni bu o demək idi ki, ə, 48 və daha yüksək bal yığmış müəllimlərimizdə 35% lik artımın tətbiq edilməsi olduqca vacibdir. Bu qiymətləndirmənin ədalətli aparılması baxımından vacib məqamlardandır. Artıq buna bağlı fikirlərimizi ə, milli məclisin iclasında da təqdim etmişəm ki, düşünürəm ki ə sözsəndə gələn dövlət büdcəsindən təsir ayrılan xərclərin artımı ə, bu isqamətdə islahatların dərinləşməsinə və daha yüksək əmək haqqı artımlarının həyata keçirilməsinə imkan verir. Bu baxımdan diferensial sistemin təkmilləşdirilməsi, əvəzü-sündə əməyyatlarda daha yüksək artımların tətbiq edilməsi vacibdir. Ə, bu isqamətdə bir mənalı şəkildə ə, müzakirələrin davam etməsi nəzərdə sistemin təkmilləşdirilməsinə gətirib çıxara bilər.